Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində belə bir iki otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimizin belə bir həyəti var, oturub durmağa. Kürsülü evdir, evdən hardasa 3 daş hündürdür inşa olunub. Həyətini bir daha çəkib göstərirəm sizə. Bura evimizin dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin otaqlarından biri. Yeri laminatdır, divarlarına oboy vurulub. Burada isə yerləşir evimizin qonaq otağı. Xudmani iki otaqlı ev, qiymət münasib qiymətdir. Bura evimizin mətbəxidir, mətbəx mebeldə quraşdırılıb. Burada isə yerləşir evimizin sanuzeli. Yerləşdiyi yer Xırdalanda 8 nömrəli məktəbin yaxınlığında yerləşir. İki otaqlıdır. Start və qiymət 31.500 manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.